Salam, hər vaxtınız xeyir olsun. YouTube, Instagram, TikTok izləyəcəyimiz, dəyərli izləyəcəyimiz Xalis Kətan set süfrələr haqqında məlumat verəcəm sizlər üçün. Ünvanımız Yerəşil Sədəyə Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 17, mağaza 61. İkinci ünvanımız Yerəşil Sədəyə Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 14, mağaza 38 və 40-da. Dəyərli izləyəcəyimiz çox gözəl və keyfiyyətli 26 parçadan ibarət olan bir məhsullarımız. 12 ədəd üzlüyü, 12 ədəd salfeti, 1 ədəd runeri, böyük runerilərindən dəyərli izləyəcəyimiz 1.60-ın 2.60-a, 1.60-ın 3-ə, 1.60-ın 3.5-a və 1.60-ın 4 metrəyə qədər gördüyünüz kimi çox gözəl və keyfiyyətli, xalis kətan bir modellərindən, çox gözəl küpürlü bir məhsullarından, İtalyan küpürü, fransız küpürlərindən, Atak brendindən, Life brendlərindən dəyərli izləyəcəyimiz mükəmməl, bir-birindən gözəl və keyfiyyətli kalitədə dəyərli izləyəcəyimiz məhsullarımız Buta brendidir, çox gözəldir. Məhsullarımız teksturası mükəmməldir. Paltar yuvan maşında rahatca istifadə edə bilərsiniz. Ləkə saxlamayan bir məhsullardır. Hətta ütü götürən bir məhsullardan ibarət olan bir məhsul dəyərli izləyəcəyimiz. Biri-birindən gözəl, yaraşıqlı və kalitəli, mükəmməl keyfiyyətli olan bir məhsullarımızı dəyərli izləyəcəyimiz. Məhsullarımızın bütün ölçüləri jurnal üstlərdə dəyərli izləyicilər mağazamızda mövcuddur. Tək-tək satışları və topdan pərakəndə satışlarımız da mağazalarımızda mövcud. Dəyərli izləyicilərimiz, ünvanımızda yorğan, döşək, ədyal, pastil, pakraval, süfrələr, əl-üz dəsmalları, çay dəsmalları, hamam xaltları dəyərli izləyicilərimiz ünvanlarımızdan əldə edə bilərsiniz. Cehizi belə bir pakraval dəstlərimiz var ki, çox mükəmməl. Dantella firmasının Perla Home'ları və Güzdə brendləri və gördüyünüz kimi Capital Home brendinin dəyərli izləyicilərimiz mükəmməl bir məhsullardır. Çox qəşəngdir. Ölçüsü 2.40-ın 2.60-a. İçərisində çıxol plastin olan bir modellərini sizlər üçün göstərəcəm. Hal-hazırda göstərdiyimiz məhsullarımız Capital Home brendinin çox qəşəng, üstü gördüyünüz kimi işləməli dəyərli izləyicilərimiz naxışdır. Aşağı hissəsi gördüyünüz kimi qıraq hissələri küpürlü olan bir modellərimizdir. 4 metrdən ibarətdir. Ölçüsü 2.60-ın 2.60-a da ən böyük evro ölçüsünə ibarət olan bir məhsullar dəyərli izləyicilərimiz. Məhsullarımızın eyni halda gördüyünüz kimi şanlı bir parça ilə olan bir məhsullarımız da mağazamızda mövcuddur. Teksturası tam fərqlidir. Kedələk rüsumkasında olan bir məhsullarımız da mağazamızda mövcuddur. Tam sadə pakraval sevən izləyicilərimiz. Bəli, mağazalarımızda mövcuddur. Mağazalarımızdan əldə edə bilərsiniz. Maşallah boya boy pakravaldır. Sizlər üçün göstərəcəm. Capital Home firmasının endirimdə olan bir məhsullarımızı mağazalarımızdan yaxınlaşıb əldə edə bilərsiniz. Əlaqə nömrəmiz 051 311 45 50 nömrəsindən dəyərli izləyicilərimiz bu gözəl və keyfiyyətli məhsulları əlaqə saxlamaq üçün, bəyənmək, bəyəndiyiniz üçün məhsullarımıza əlaqə nömrəmiz qeyd olunub. Bütün ünvanlara, rayonlara çatdırmamızda mövcud. Dəyərli izləyicilərimiz, balışlarımız natranlı bambuklardan gördüyünüz kimi çox gözəl və keyfiyyətli, antialerji, antibakterial, ortopedik və toprağlanmaz bir məhsullarda bizim ünvanlarımızdan əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, çox gözəl və keyfiyyətli, özünə güvən olan bir məhsullarımızdan Ideal Bet brendinin ideal bir məhsullardır. Təzyiqi, allergiyası olan insanlar tərəfindən çox gözəl, mükəmməl istifadə olunan bir məhsullardır. Pavia firmasının var, Maysındor brendində var, Madan Coco'nda var, Platinum bir modellərimizdə var, Levi firmasında var, Soft Cotton brendində dəyərli izləyicilərimiz mağazalarımızdan əldə edə bilərsiniz. Otelli brendlərimizdən mağazamızda mövcuddur. Soft Diamond brendlərinə və gözəl və keyfiyyətli məhsulları harda? Baba göstərdən ünvan Zəki Tekstil və Tekstil Sənəti dəyərli izləyicilərimiz məhsullarımızı əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz çox gözəl və keyfiyyətli 200-lük qalın və bambuk bir adyallarımızı sizlər üçün təqdim eləməsi. Eyni halda bir nəfəri, iki nəfəri də mövcuddur. Məhsullarımız detski həm oğlan, həm qız üçünlərdə mağazamızda 40 manatdan yaxınlaşıb ünvanlarımızdan əldə edə bilərsiniz dəyərli izləyicilərimiz. Çox gözəl və keyfiyyətli pakraval rüsumkasında olan, paklaval rüsumkasında olan bir məhsullarımız da var. Eyni halda pakraval kimi də istifadə edə bilərsiniz. Rəng çeşidləri mağazamızda mövcuddur. 2 nəfərliyin ölçüsü 2.20-nin 2.40-adır. Kətan bir məhsullardır. Kətan üzrə gedən bir məhsullarımızdır. Dəyərli izləyicilərimiz, Milan Home brendinin çox qəşəng və keyfiyyətli, kalitəli olan 1.70-in 2.30-a 50-ni 70-ə balış üzü ilə bir nəfərdir. İki nəfərin ölçüsü 2.40-ın 2.60 olan bir məhsullarımız bütün aboylara, pərdələrə uyğun gedən rənglərdən ibarətdir. Dəyərli izləyicilərimiz, hər kəsin ən çox sevdiyi bir, bəyəndiyi bir modellərimiz də mağazamızda mövcuddur. Eyni halda krem rənglərdə bizim ünvanlardan əldə edə bilərsiniz. Kimlər tüklü ədyal adlandırır, kimsə deyir canavar tükündən olan ədyallarımız bizim ünvanlardan əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi çox gözəl və keyfiyyətli mərmər tekstürü olan bir ədyallarımızda, xırda tükünü olan bir məhsullarımızda, sıx bir məhsullarda gördüyünüz məhsullarımızın 2 nəfərlik, 1 nəfərlik də bizim ünvanlardan əldə edə bilirsiniz. Çəkisi isə 2 nəfərlikdə çəkisi 7 kiloluqdur dəyərli izləyicilərimiz. Hal-hazırda bax çəkili bir məhsullardır. Eyni halda Maysındor brendinin çox qəşəng və keyfiyyətli məhsullarımızın rəng çeşidləri bizim ünvanlardan əldə edə bilərsiniz. Açıq serisi gördüyünüz kimi dəyərli izləyicilərimiz krem bir rənglər mağazamızda mövcuddur. Tünd serisi və daş rəngi bizim məhsullarda ünvanlardan əldə edə bilərsiniz. Məhsullarımızı qıraq hissəsi gördüyünüz kimi Versace işləməli bir məhsullardır. Üssü qızıl gül və katan üzrə toxunmalı bir məhsullar dəyərli izləyicilərimiz. Mükəmməl məhsullardır. Paltar yuvan maşında çox rahatlıqla istifadə edə bilərsiniz. Qalın bir məhsullardır. Tükü çıxmaz, antalaji, antibakterial, ortopedik olan bir məhsullardan dəyərli izləyicilərimiz. Gördüyünüz kimi eyni halda Pavia firmasının Ploş ədyal adlandıran ədyallardan mövcuddur dəyərli izləyicilərimiz bizim ünvanlarda. Rəng çeşidləri ünvanımızda var. Krem rəngləri də bitib. İnşallah səhər mağazamıza məhsullarımız yenidən daxil olacaq. Bir nəfərin ölçüsü 1.60-ın 2.20-yədir. Bir ədəd 50-nin 70-ə balış üzü iləndir. Məhsullarımız 200-dən ibarət olan bir məhsullardır. Çox qəşəng, yumşaq bir məhsullardır. Paltar yuvan maşında yenə deyirəm, rahat istifadə edə bilərsiniz. Eyni halda məhsullarımızın seri, rozlu və salatov rəng. Salatov rəng insan aurasını, yəni beyin çox sakitləşdirir. Göz yormayan rənglərdən dəyərli izləyəcəyimiz bir olan bir məhsullarımızdır. 2 nəfərin ölçüsü 2.42 60, 2 ədəd 50-nin 70-ə balış üzü ilə olan bir məhsullarımızdır. Eyni halda Milan firmasının çox qəşəng 2.30-un 2.50-yə ölçüsü böyükdür, qalın bir məhsullardır. Üstü gördüyünüz kimi naxışlı olan bir məhsullar dəyərli izləyəcəyimiz 5 kilo 700 qram çəki ilə ibarət olan bir məhsullardır. Məhsullarımızın rəng çeşidləri də bizim ünvanlardan əldə edə bilərsiniz. Hal-hazırda bu günlərin baxın 3 rəngi satılır məhsullarımızın karetsev rənginə və daş rəngi. Hal-hazırda qalan rənglərimiz tünd serisidir, krem bir rənglərdir, bənövşəyi rənglərdir və gül quru rənglərdə bizim ünvanlarımızdan əldə edə bilərsiniz. Göstərdiyimiz məhsulların hamısının eyni halda təki və taxtalardan mövcuddur. Dəyərli izləyicimiz, Deluxe sətin parçadan ibarət olan çox gözəl və keyfiyyətli yay məhsullarına qış endirim. Harda var bu qiymətlər? Dəyərli izləyicimiz, təmiz Türkiyə istehsalı Maysındor brendinin məhsullarımız içərisi bambukdur, sırıqla olan bir məhsullardır. Sətin parça ilə də var və məhsullarımız misir pambığı ilə olan məhsullarımız da var. Üst parçalarından gedir söhbət. İçərisi isə natural bambukdur. Bambuk da toparlanmaz və allergiya verməyən bir məhsullar dəyərli izləyicilərimiz. Allergiya olan insanlar tərəfindən çox mükəmməl istifadə olunardı. Məhsullarımızın eyni halda rəng çeşidləri də mağazalarımızda mövcuddur. Bir nəfərlik və iki nəfərində bizim ünvanlardan əldə edə bilərsiniz. Dəyərli izləyicimiz 4 fəsil adlandıran Maysındor brendinin Natural Bambuk gördüyünüz məhsullarımız 3 rəng çeşiddən ibarətdir. Gördüyünüz kimi seyir rəngləri də hal-hazırda bitib. Seyir rəngləri də inşallah gələn həftənin birinci günü mağazalarımızda mövcuddur. Dəyərli izləyicilərimiz, məhsullarımızın eyni halda krem rəngləri də gördüyünüz kimi gül quru rəngləri də bizim ünvanlarımızdan əldə edə bilərsiniz. Çox gözəl və keyfiyyətli, sadə, sonsuzluq işarəsi olan bir məhsullarımız misir parçasına ibarət olan sətin bir parçalardandır. Çox mükəmməldir. Yay yorğanları gördüyünüz kimi məhsullarımız. Yay yorğanlarımızın qiymətləri dəyərli izləyicilərimiz 17 manatdan başlayır, üzü 250 manata qədər bir-birindən gözəl və keyfiyyətli modellərlə dəyərli izləyicilərimiz sizlər üçün təklif olunur. Ünvanımızı xatırladım. Ünvan yerləşir Sədəh Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 17, mağaza 61-də. İkinci ünvanımız yerləşir Sədəh Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 14, mağaza 38 və 40-da. Dəyərli izləyicilərimiz, Akklasiya firmasının çox gözəl və keyfiyyətli 100% koton parçadan ibarət olan bir məhsullardır. Məhsullarımız o qədər gözəl və keyfiyyətli ki, ütü götürən və paltar yuvan maşında rahatlıqla istifadə olunan məhsullardandır. Biri-birindən gözəl və keyfiyyətli. Dəyərli izləyicilərimiz, First Home brendinin çox gözəl və kalitəli, yüksək keyfiyyətli olan bir məhsullarımızdır. Eyni halda çuxolun üst hissəsi gördüyünüz kimi üstü rüsumkalı, altı isə su yaşılı rəngdə olan bir məhsullar dəyərli izləyicilərimiz. Çiçəkli bir modellərimiz də mağazamızda mövcuddur. Eyni halda teksturası mərmər teksturasında olan bir məhsullar dəyərli izləyicilərimiz mağazalarımızda mövcuddur. Tək rəngləri bunlar deyil, dəyərli izləyicilərimiz, biri-birindən gözəl və rəng çeşidləri bizim ünvanlarımızdan əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, misir sətindən ibarət olan gördüyünüz kimi sadə istəyən izləyicilərimiz sadə bir sətin parçalardan da mağazamızda mövcuddur. Eyni halda su yaşılı gördüyünüz kimi krem rənglər və tünd serisi və açıq serisi və ağ rənglərdə bizim ünvanlardan əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, First Home-un gəlinlik və bəylik üçün belə ağ pastellər, küpürlü, Çox mükəmməl küpürlü olan bir məhsullardır. Paltar yuvanda yuyularkən zəhər tökülməyən bir məhsullardan dəyərli izləyəcəyimiz. Küpürü o qədər yumşaq, gözəl və narın küpürlə ki, dəyərli izləyəcəyimiz. Yəni yatarkən insan boynunu cızmayacaq, əzməyəcək qədər mükəmməl və keyfiyyətli məhsullar. Dəyərli izləyəcəyimiz, Akalasiya firmasının belə bir pastellərdə mağazamızda mövcuddur. 65 manat satış olan bir məhsullar. Hal-hazırda ay sonuna qədər məhsullarımızı 40 manata tək nəfəri, taxtın isə 50 manata sizlər üçün təklif edirəm. Çox gözəl və keyfiyyətli 9 çeşiddən ibarətdir. Məhsullarımız eyni halda bir nəfərlik və iki nəfərlikdir. Dəyərli izləyəcəyimiz, türk mallarınıza sizlər üçün ölçülər göstərdim. Bax, bir nəfərliyin ölçüsü 1.60-ın 2.20-yə yorğan üzüdür. Prosinasının ölçüsü 1.82 40-adır, 50-nin 70-ə bir ədəd balış üzü iləndir. Bu bir nəfərlik, iki nəfərin çıxolun ölçüsü 2-nin 2.20-yədir. Prosinasının ölçüsü 2.40-ın 2.60-a, 50-nin 70-ə 2 ədəddir. Dəyərli izləyicilər, prostinası Avropa sayağı ölçülərdir. Ən böyük Avropa ölçüsündən ibarət olan bir məhsullardır. 2.40 2.60 keçir tam taxtın altına sürüşüb çıxmayan ölçülərdir. Bəli, gəldik hara? Əsas məsələ Ideal Bed firmasının ideal bir məhsulları. Dəyərli izləyicilərimiz, məhsullarımızı yandırmadan, cırmadan tam dükan adından 20 il belə zəmanət olan bir məhsullardır. Öz belə pasportuna qədər içərisinə gələn bir məhsullardır. Bu məhsullarımız gördüyünüz kimi dəyərli izləyicilərimiz tiftiklənmir, rəngi çıxmır. İstəsəz yəni məhsullarımızın qaynadın belə, ağla belə qaynatsan belə rəngi çıxmayan bir məhsullardan. Yəni elə bir, yəni necə deyim, arxayın danışıram. O qədər keyfiyyətli bir məhsullar dəyərli izləyicilərimiz. Məhsullarımızın 12 rəng çeşidləri var. İndi hal-hazırda açıb göstərə bilmirəm. İnşallah mağazamıza yaxınlaşarsınız. Bu məhsulların hamısını bir-bir rənglərini sizlər üçün göstərəcəm. Biri-birindən gözəl və keyfiyyətli, kaliteli bir məhsullar. Dəyərli izləyicilərimiz, Diamor brendinin çox gözəl və sadə, əsl milyoner seri rənglərdən dəyərli izləyəcəyimiz və sini rənglər də bizim mağazamızda mövcuddur. Krem rənglər də dəyərli izləyəcəyimiz. Bu məhsullarımızın isə 28 rəng çeşidlərindən ibarətdir. Gördüyünüz məhsullarımız Dinesos brendinin çox gözəl və keyfiyyətli 2 ədəd sadə yastıqdır, 2 ədəd dekor üçün qıraq hissəsi 3 sm çıxmışla olan bir məhsullarımızdır. Üstü gördüyünüz kimi dəyərli izləyəcəyimiz əl işləməsindən ibarət olan bir məhsullardır. Məhsullarımız deluxe sətin və sətin parçadan ibarət olan bir məhsullar dəyərli izləyəcəyimiz. Ideal Bed firmasımız və sətin və Ramfos parçada ən gözəl və keyfiyyətli bir parçalardan seçilən bir məhsullardan dəyərli izləyəcəyimiz. Baxın burada da gözəl, gör nə gözəl bir məhsullar var, tapmışam sizlər üçün bura. Ağ çıxol prasinə dəstələrimizdə qırağı valankalı bir məhsullar dəyərli izləyəcəyimiz. Baxın, çox gözəl və keyfiyyətli qıraq hissəsi hörmə və üst hissəsi isə yumşaq işləməli bir məhsullar dəyərli izləyəcəyimiz. Bu məhsulları əldə etmək istəyirsə ünvanlarımız yerləşir. Sədəyə Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 17, mağaza 61. Birinci ünvanımız, ikinci ünvanımız yerləşir. Sədəyə Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 14, mağaza 38 və 40-da. Dəyərli izləyicilərimiz, bu gözəl və keyfiyyətli məhsulları əldə etmək istəyirsə, əlaqə nömrəmiz 051 311 45 50 nömrəsinə əlaqə saxlamağı unutmayın. Dəyərli izləyicilərimiz, çox gözəl və keyfiyyətli Maysındor brendinin Niltex firmasının soft koton brendlərindən dəyərli izləyicilərimiz, biri-birindən F4 firmasından Perla Home brendlərindən ən gözəl və keyfiyyətli məhsullar harda? Bizim ünvanlardan əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, bütün məhsulları endirim qiymətinə sizlər üçün təklif edirəm. Bütün dırnaqdan tükə qədər hər bir şey bizim ünvanımızda. Dəyərli izləyicilərimiz, biz uşaqları da yaddan çıxartmadıq. Çox gözəl və keyfiyyətli məhsullarımız sətin pambıq parçadan ibarət olan bir məhsullarımızdır. Detski pripası ilə 5 illər üçün də Allah bütün evdən körpə səsi gətirsin. Hər kəsə körpə olmayanlara belə qismət etsin. Dəyərli izləyicilərimiz, məhsulumuzun bir ədəd balış üstünü sizlər üçün açıb göstərəcəm. Çox gözəl bir məhsullardır. Paltar yuvan maşında yuyulur. Antialerji, antibakteri olan bir məhsullardır. Uşaq dəriləri həssas olduğu üçün dəyərli izləyicilərimiz, o dərisi həssas olduğu üçün onlar üçün ən gözəl və ən keyfiyyətli məhsulları bizim ünvanlardan əldə edə bilərsiniz. Qiymətləri də çox münasibdir. Bir set pakraval sizlər üçün bir dənə göstərəcəm setləri dəyərli izləyicilərimiz. Canlı yayımı yekunlaşdırmaq üzrəyəm. Çox gözəl və keyfiyyətli 4 rüsumkadan ibarət olan bir məhsullarımızı dəyərli izləyicilərimiz sizlər üçün belə sayacağam. Gördüyünüz kimi məhsullarımız böyük ölçüdə 2.60-ın 2.60-a bir ədəd pakravaldır dəyərli izləyicilərimiz. İçərisində bir ədəd puxov və ədyallarımızdır. Dekorasiya üçün bir dənə balaca kiçik ölçüdə yastıq üstüdür. Ağ çıxol prostina dəsti dəyərli izləyicilərimiz. Bir ədəd çıxolun ölçüsü 2-nin 2.20-yə, prostinasının ölçüsü 2.40-ın 2.60-adır. 2 ədəd sadə yastığıdır. 2 ədəd çıxolun yastığıdır dəyərli izləyicilərimiz. 2 ədəd də pakravalının yastıq üzü ilə ibarət olan bir məhsullarımızdır. Belə desəm, 6 ədəd balış üzü ilə dəyərli izləyicilərimiz, çıxolu, prostinası, pakravalı, ədyalı dekorasiya üçün bu məhsullarımızı dəyərli izləyicilərimiz, alan izləyicilərimiz üçün Və çox gözəl və keyfiyyətli natural bambuk antalaj antibakterial olan bir yastıq 2 ədəd bizi tərəfindən hədiyyədir. Bu gözəl və keyfiyyətli məhsulların qiymətlərini, bəzilərinin qiymətlərini demədim, qiymətlərini öyrənmək istəyirsinizsə səhifəmizdə əlaqə nömrəsi qeyd olunub. Əlaqə nömrəmiz 051 311 45 50 nömrəsini əlaqə saxlamağı unutmayın. Videonun sonuna qədər izləyib, bəyənib, like qoymağı, abunə olmağı unutmayın. Təşəkkürlər bəyəndiyiniz üçün.